Qur'an elə bir kitabdır ki, onda heç bir ziddiyyət yoxdur. Bu, Qudr Rəbbimizin kəlamıdır. Qur'anda bəhs edilən elmi mövzularda, keçmişdən və gələcəkdən verilən xəbərlərdə, yaxud da Qur'anın riyazi ahəngində o dövrdə heç bir insan tərəfindən bilinməyəcək həqiqətlərə işarələr vardır. Bu məlumatların Həmin dövrün elmi səviyyəsi və texnologiyası ilə əldə edilməsi mümkün deyil. Albet ki bu hal Quranın insan sözü olmadığının açıq sübutlarından dır. Quran Allahın vəhyidir və nazil edildiyi gündən bəri heç dəyişmədən qorunur. Deyici Əgər insanlar və cinlər bir yerə yığılıb bu Qurana bənzər bir şey gətirmək üçün bir-birinə kömək etsələr, yenə də ona bənzərliyi gətirə bilməzlər. Quran hər şeyi yoxdan yaradan və elmi ilə bütün məxluqatı əhad edən uca Allahın kəlamıdır. İnsanın borcu isə Allahın nazil etdiyi müqəddəs kitabə möhkəm sarılaraq Onu özünə istiqamət göstərici olaraq qəbul etməkdir. Bu, nazil etdiyimiz mübarək bir kitabdır. Ona tabe olun və Allahdan qorxun ki, bəlkə sizə rəhmlədilsin.